Nisus, mən gedirəm. Hara? Mamamın evinə. Mamanın evi də boşananlar klubudur da. Nə dəxli? İki qızının ocağını söndürüb, sən də üçüncü, get tam olsun. Mamamın heç bir günahı yoxdur bu işdə. Mən bezmişəm sənə, başa düşürsən? İş orasıdır ki, bacıların da bezib boşanır. Burada nəsə əmma var. Nəsə uzatma. Mənə nə edəmsənsə hamısını qaytarıram. Heç nə istəmirəm. Əminsən? Hə, denən. Yox, yaxşı olmaz. Olar mı Nisus bəyəfəmsi denən? Yaxşı. Səndən xərclədiyim pulları yox, onların nəticəsini istəyəcəm. Razısan? Razıyam. Zəhmət olmasa birinci saçının qaynaqlarını çıxart. 450 manat pulunu mən vermişdim. Kepri qaynağında pulunu mən verdim. Dırnaqları da çıxar. Burnunun, dodaqlarının dolğusunu da çıxar. Qaşların da vergül idi. İpin pulunu mən verib artırmışam. İpimi ver Ayşe. Munisus dayağımı çıxartma da. Hə, yaxşı yardım saldın. Ne? Üzün ağ görünsün deyə vurulan kökü ceyrənin pulunu mən vermişəm. Çay dəmliyim içək. Dövrülür.